verilə bilər, sonuç olmalıdır. Amma düşünürəm ki, bizim üçün vacib oyunumuz və vacib üç xal qazandıq Allahın izni ilə. Və rəqibi belə deyək, bir o qədər, baxmayaraq ki, neçə oldu, neçə ildir yəni, Vakifənin rəhbərliyi altında oynadı bu rəqibə. Amma bugün bizim üçün tanış olmayan bir rəqib idi, cəmi iki oyun oynamışdı Əhmədovun rəhbərliyində. Ona görə hansısa bir sürpriz gözləyirdik və bugün nə hiss etdim bu komandada. Yəni, düşünürəm ki, öz oyun üslubu olacaq bu komandanın. Baxmayaraq ki, hesabda geri olsalar da, 1-0 geri olsalar da, yəni oyun disiplinasını hərinə artıq çox qoruyub saxladılar. Yenə öz yerində, öz zonasında, öz pozisiyasında, öz əks hücumlarından istifadə etmək istədilər və oyunun gedişatında buna biz də hazır olduq və ilk sıradan sonra daha ciddi tapşırıq verdim ki, biz buna hazır olmalıyıq, hansı ki, rəqibin gözlədiyi oyundan biz onları uzaqlaşdırmalıyıq. Baxmayaraq ki, 1-2 epizodda hansısa səhvimiz oldu, bu da normal haldır futbolda. 90 dəqiqə düşündüyün oyunu göstərə bilməzsən. Dediyim, təkrar edirəm, 3 xalı çox vacib qazandıq biz. Və Tərlan Əhmədov uğurlar arzulayıram. Və həqiqətən onun baş məşqçi gəlişində çox sevindim. Çünki Tərlan Əhmədovla neçə illərimiz milli komandada oynamışıq və hətta Rusiyada bir komandada olmuşuq. Belə düşünürəm ki, öz oyun üslubunu yaradacaq bu komandada və əlbəttə ki, biraz zaman da lazımdır, biraz vaxt da lazımdır. Və belə, Tərlan Əhmədov başda olmalı bütün azalar uğurları arzulayıram azal komandasına və o cümlədən həmişək kimi son vaxtlar daha çox buna diqqətli olmuşam bizim azarkeşlərimizə. Baxmayaraq, Bakıdan biraz uzaqdaydıq. Yəni, hətta oyun başlamağı demək olar ki, bəlkə də bir yarım saat qalmış, hamısı stadiondaydı və öz komandalarını dəstəkləyirdilər. Belə hallar ancaq bizləri sevindirir və onlara təşəkkür edirəm və bu qədər. Buyurun. Əlbəttə, Qurban Bəy, dediniz, Tərlan Əhmədovun gəlişindən sonra bir sürpriz gözlük, yeni komandaydı, siz üçün qanlı bir komandaydı. Yəni, bu komandan gələcəyin olduğunu da Belə deyək, yəni, Vaqif müəllimə qarşı oynamaq həmişə bizim üçün ağır oldu. Çünki, demək olar ki, meydanın hər bir yerində hər oyunçuya qarşı təkədək yəni, qoyurdu. Yəni, onların bir məqsədi vardı ki, rəqib oynamasın, o cümlədən özləri də oynamasın, belə deyək, yəni, öz oyun üslubu vardı. Amma Tərlan Əhmədov da demək olar ki, daha çox pozisiyonlu oyuna fikir verdilər və Həm oynayırlar, həm oynamağa imkan verirlər və necə imkan verirlər? Çox yaxşı, məsələn, anlaşırdılar sağ müdafiəçi ilə sağ hücumçu deyək və yaxud sol müdafiəçi ilə sol hücumçu, hansı ki, bizi belə deyək, cinahlardan daha çox zonamızı bağlayırdılar, hansı ilə belə deyək, müharibə qarşı və Maksim ilə Vüqara qarşı, hansı ki, bu iki oyunçu müdafiəçi ilə hücumçu çox yaxşı bir-birini başa düşürdülər, bilirdilər ki, belə deyək, müharibə ortaya girəndə kim qarşılamalıdır onu və yaxud hansı gedəndə onu kim qarşılamalıdır. Yəni, tək hərəsinin öz zonası vardı, öz zonasına kimi biri götürürdü və o zonaya gəldisə, yəni bir-birinə verirdilər. Mən normal, yəni belə düşünürəm ki, az bir vaxtda bunu ən azından bunlara çatdıra bilibsə düşünürəm ki, işi çox olub. Bir də Qurban Bəy, Leroni ehtiyatda qalması, limitə görə, yoxsa hansı bir səbəb var, bəlkə eniş müşahidə edilsin məşqlərdə? Yox, eniş yox. Yəni, Leroni neçə oyundur, əksinə daha yaxşı oyun göstərir, gətirir, komandaya daha da olmaq. Bəlkə məşqlərdə daha xayında filan hissedəmsin? Yox, yəni Leroni elə ən üstün cəhəti oldu onun, hansı ki, məşqlərdə arxayınlaşmır və daha çox, belə deyək, limitə görə və o cümlədən, yəni, Vüqarı da biz daima tonusda saxlayırıq, hansı ki, bu iki oyunçunu daima tonusda saxlayırıq ki, yəni, hər an hansısa bir rəqibə qarşı yerləşmə ola bilər ki, ikisi də, belə deyək, daima oyun içində olsunlar. Qurban Əhməd, təbrik edirəm məndə. Çox sağ ol. Bir az da olsa dini inanclarınızı bilirəm və bilirəm ki, öncədən proqnoz vermirsiniz, yəni öncədən danışmırsınız, amma xahiş edirəm sənə cavab verəsiniz. Qarabağın çempionu nəsə mane ola bilərmiş artıq? Belə deyək də, düzgün qeyd elədim ki, dini inanclara inanıram. Necə? Allahın əlində hər şey. İstəsə ola bilər.
Yəni belə baxmayaraq ki, Real belə görünür ki, hələ 21 xallıq oyunlar var qarşıda. Amma yəni o istəsə bizə mane ola bilər. Amma biz inşallah çalışırıq ki, səhv etməyək, həm həyatda, həm işimizdə daha düzgün olaq, daha çox çalışaq, daha çox zəhmət çəkək. İnşallah düşünürəm ki, nəticə özü gələcək. Ulan, sual əlavəsi, çempionatın içində nə mani ola bilər? Necə? Çempionatın içində nə mani ola bilər çempionlar? Axırda. Məncə, tam əsraqlı cavab verdim belə.